Futbol üzrə Türkiyə Süper Ligasında 25-ci turun daha 2 oyunu keçirilib. RTV Trendə istinadən bildirir ki, çempionluq uğrunda mübarizə aparan Qaltasaray öz meydanında Başak şəhərlə qarşılaşıb. Rəqibini 2-0 hesabı ilə məğlub eləyən İstanbul klubu xallarını 66-ya çatdıraraq zirvəyə yüksəlib. Liderdən bir oyun az keçirdən Fenerbahçe isə 63 xaldan hələlik 2-ci pillədə qərarlaşıb. Günün digər oyununda Qaragümrük evdə Pendikspora 2 cavabsız qolla qalib gəlib.